Türkiyə prezidenti Rəcəp Tayyip Ərdoğan BMT-nin baş katibi Antonio Guterreslə telefonla danışıb. Türkiyə prezident administrasiyasından verilən məlumata görə, tərəflər Rusiya-Ukrayna müharibəsinin həllinə dair müzakirələr aparıb. Telefon danışığı zamanı Ərdoğan qlobal ərzaq böhranının qarşısının alınmasında xüsusi rola malik olacaq. Ukrayna taxılının Qara dəniz üzərindən ixrac olunması üçün ortaq əməkdaşlıqla bağlı tədbirlərdən danışıb. Türkiyə lideri Ukrayna-Rusiya müharibəsi ilə bağlı sülh danışıqlarının sürətləndirilməsi və müharibənin diplomatik yolla həll olunması istiqamətində atılan addımları diqqətə çatdırıb.